ruhun qidası maddiyyat deyil. Ruhun qidası, ruh mənəvi varlıq, mücərrəd varlıq olduğuna görə onun qidası duadır, Allahı zikr eləməkdir. Bugün insanların çoxu görürsən yorğunluqdan deyir mən yorulmuşam, artıq narahatam, narahatlığını, yorğunluğunu ifadə edir. Amma əslində çoxlarımızın problemi, narahatlığı sözün həqiqi mənasında cismani narahatlıq deyil, bədənin yorğunluğu deyil. Bədən fiziki baxımdan yorulanda yatır. Amma durur, görür həmin o narahatlıq yerindədir. Bədəni rahatlaşıb, amma adam özü rahatlaşmayıb. Deməli, görünən və bilinən nəticə budur ki, əslində bizim yorulan bizim ruhumuzdur, bizim bədənimiz deyil. Bədən yatmaqla fiziki cəhətdən yatarsan, durarsan, yorğunluğun gedər. Amma əgər insanın ruhu yorğun olarsa, onu yatmaqla sən o yorğunluğu, o rahatlığı əldə edə bilməyəcəksən.